Olan oldu, keçdi deyib, səni yenə bağışladım. Sevdim səni bircə kərə, dönə-dönə bağışladım. Bağışladım səni yenə, bağışladım dönə-dönə. Tanrı səni verən günə, sevən günə bağışladım. Səninlə bir keçdiyimiz, dilləndi hər cığır, hər iz. Bir yerdə and içdiyimiz, aya, günə bağışladım. Doğma əziz bir küçəyə, sənsiz ötən hər gecəyə, boynu bükük bir çiçəyə, solan gülə bağışladım. Bu dünyada onu bil ki, sən eşqimin sonu, ilki. Səndən başqa kimin var ki? Səni sənə bağışladım.